İşgəncələr Əleyhinə Araşdırmalar Mərkəzi İctimai Birliyi 2022-ci ilin yanvar və fevral ayları üçün insan hüquqlarının, həmçinin işgəncə hallarının pozulmasına dair hesabatını açıqlayıb. Hesabatda bildirilir ki, aparılan monitoring əsasən Azərbaycanda son aylarda ən çox siyasi hüquqlar, azad fikir və şəxsi toxunulmazlıq, ədalətli məhkəmə araşdırılması, mülkiyyət, işgəncəyə və ayrı-seçkiliyə məruz qalmamaq hüquqları pozulub. Ədliyyə Nazirliyi müxalifətdə olan Azərbaycan Demokrat və Rifah Partiyasını dövlət qeydiyyatına almaqdan imtina edib. Partiyanın sədri iqtisadçı Qubad İbadoğludur. Partiya hesab edir ki, imtina ilə nazirlik olaraq qanuni fəaliyyət üçün şərait yaratmaq istəmədiyini nümayiş etdirir. Ukrayna Daxili İşlər Nazirliyi Rusiyanın işğalı nəticəsində mülki əhali arasında itkilərin sayı barədə məlumat yayıb. Fevralın 27-sinə olan məlumata görə Rusiyanın işğalından sonra 14-ü uşaq olmaqla 352 Ukraynalı mülki şəxs həlak olub. 116-sı uşaq olmaqla 1684 nəfər xəsarət alıb.